İkinci Qarabağ döyüşlərində Ermənistan silahlı birləşmələri mülki əhalini hədəf almaqda davam edirdi. Elə 2020-ci il oktyabrın 16-sından 17-sinə keçən gecə düşmən Gəncəyə sonuncu raketini atdı. Düşmən atdığı raket yaşayış evinin üzərinə düşdü. Nəticədə biri körpə, 5 uşaq olmaqla ümumilikdə 14 nəfər həlak oldu. Düşmən növbət dəfə Gəncə şəhərini hədəf seçib, nəticədə bu əraziyə raket düşür. Həmin gecə düşmən şəhərin Cavadxan qəsəbəsində də fərdi yaşayış evlərinin üstünə raket yağdırdı. Dəhşətli gecədə ümumilikdə 54 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb, ərazidə yerləşən 15 fərdi yaşayış evi dağılıb, 100-dən çox fərdi yaşayış evinə və ətrafdakı digər qeyri-yaşayış sahələrinə ziyan dəyib. Həmçinin ərazidəki nəqliyyat vasitələri də yararsızlığa düşüb. Oktyabrın 17-si Muxtar Hacıyev küçəsinə düşən raket nəticəsində Əskərovlar ailəsində 5 nəfər həyatını itirib. O gecə şəhid olanlar ailə başçısı Sulittin Əskərov, oğlu Bəxtiyar, qızı Sevil, Sevilin 10 aylıq körpəsi Narin və bacısı qızı Nigardır. Narin də 5 ildən sonra olan nəvəm idi, qurban demişdim. Olmadı. Mən həmən gecədə heç nə xatırlamıram, heç hara getdiyimi, nə tər getdiyimi bilməmişim. Mən heç evlatlarımın dəfnində iştirak edə bilməmişim, yeriməmişim. Cavadxan qəsəbəsində onlarla insan yaralandı, bir nəfər həyatını itirdi. Muxtar Hacıyev küçəsində tələfat daha çox idi. Həmin gecə Ramiz Qəhrəmanovun da qızı Xatirə Qəhrəmanova, nəvələri Ləman Qəhrəmanova, Orxan Xəlilli və Məryəm Xəlilli şəhid olublar. Ailəmdən 4 nəfərim olub, bir qızım, 3 nəvəm. Gecə yuxuda da oyanıram, bir də görsən o lenta kimi gözümün qarşısında gəlib gedir o. Özümün o günlərimi. Ondan sonra xəyalım baş açıq, yataq paltarından düşmüşəm, o daş kəsəyin içindən elə bil ki, nətərdim, havada idim, yuxu görürdüm elə bil ki. Günlük vətən müharibəsində ermənilərin törətdiyi terror nəticəsində Gəncədən 3 ailənin 4 evladı hər iki valideynlərini itirib. Onlardan biri də Xədicədir. Gəncəyə atılan raket zərbəsi nəticəsində Xədicənin atası 29 yaşlı Şahbazlı Real, 26 yaşlı Şahbazlı Züleyxa və onun yaş yarımlıq bacısı Şahbazlı Mədinə şəhid olublar. Həmin vaxt 4 yaşı olan Xədicə Şahbazlı möcüzə nəticəsində dağıntılar altından sağ çıxıb. İllər keçir amma yaralar sağalmır. Sağalmır da. Bu uşaqlara baxanda, yerdə qalan uşaqlara baxanda adam yarası yenidən qan yer. Kimsə gəlir, indi qızlarım gəlir, da olsun, atasınası, Allah sağ eləsin, olsun. Bir ata-ana deyib, üstünə yürəndə ana-ana ata deyib, bu da baxsan ki, evdə, yəni, kürrü eləyir də, istərsəmə görsən ki, bu da istəyirsə kiməsə desin. Öyəndə məlum olsam. Uşaqları dərs keçəcəm, yaxşı-yaxşı hərfləri öyrədəcəm, hesablamaqları öyrədəcəm. Nə sözünü öyrədəsən ən çox uşaqlara? Ən çox bu dünyada nə varsa onların hamısını öyrədəcəm. Dünya sözünü də öyrədəcəm, örsüdür. Qeyd edək ki, atılan raket nəticəsində Muxtar Hacıyev küçəsində yerləşən 10 nömrəli körpələr evi uşaq bağçası və Gəncə şəhəri 29 nömrəli tam orta məktəbə də ziyan dəyib. Burada da xeyli dağıntılar olub. Hadisə gecə saatlarında baş verdiyindən körpələr evində və məktəbdə ölən və xəsarət alan olmayıb. Fuad Nazimoğlu, Elşad Cəfər, İman İmanlı, APA TV.